ilə ənənəvi təlim prosesini qarışdırmayacağıq. Ənənəvi təlim prosesi bundan əvvəlki tətbiq etdiyimiz, məsələn, təlim prosesiydi. Burada dediyimiz kimi şagird obyekt roluna çıxış edirdi, əzbərçiliyə əsaslanırdı, nə qədər məlumatlı olsa o qədər savadlı uşaq sayılırdı. Amma indi belə deyil. Axı dedik ki, interaktiv dərs, interaktiv sözünün mənası nədir? Demək nə dedik müəllimlər? İnteraktiv sözünün mənası qarşılıqlı əlaqə, fəaliyyət üzərində qurulan mənasına gələcək. Demək, interaktiv dərsin digər ənənəvi təlim prosesindən fərqlənən bir neçə xüsusiyyəti var və üstünlükləri var. Baxın, birinci növbədə subyekt-subyekt xarakteri dedik. Yəni, şagird tədqiqatçı müəllim fasilitator və yaxud da bələdçi rolunda çıxış edəcək. Və müəllim burada uşağı tədqiqata sövq edir. Yəni, uşaq hər hansı bir öyrəndiyini o dəqiqə tətbiq etməyə aparır. İndi gəlin üstünlükləri bir-bir sadalayaq. Baxın, üstünlüklər deyəndə hər hansı bir interaktiv təlimin birinci növbədə, yəni əsas cəhətindən, yəni üstün cəhətindən biri odur ki, interaktiv təlimdə şagird nailiyyətləri ölçə bilən olur. Məsələn, ənənəvi təlim prosesi yadınıza gəlir, ilin sonunda ya imtihan verərdik, ya yox. Amma interaktiv dərs prosesində diagnostik qiymətləndirmə, formativ qiymətləndirmə, summativ qiymətləndirmə və digərləri dövr olaraq keçirilir. Yəni, uşaq öyrəndi mövzunu, deyək ki, 4 dərsdən bir, deyək ki, formativ qiymətləndirmə ya da keçirilir, məsəl üçün, deyək, 4-3 həftədən bir və uşaq artıq adaptasiya olur ki, hə, mən bunu elə öyrənməliyəm ki, mənim nailiyyətim yüksək olsun. Yəni, şagirdlərin nailiyyətləri ölçülə bilən olur. Və ən əsası 21-ci əsr bacarıqlarının formalaşdırılmasına yönəlir. Yadınıza gəlir, biz 4K bacarıqları keçmişdik. Yəni, mövzunu öyrənərkən uşaqlar həm tənqidi, həm məntiqi, həm yaradıcı, həm də necə yanaşmalıdır müəllimlər? Həm də necə yanaşmalıdır? Yəni, hər hansı bir kommunikasiya qurmağı bacarmalıdır, yəni ünsiyyət bacarıqları var burada və digər, yəni 4K bacarıqlarını kritik, kreativ, kommunikasiya, kooperasiyanı qeyd edə bilərik ki, bu da yəni şagirdlərin nailiyyətini ölçəcək. Məsələn, yaradıcılıq nümunəsini ölçəcək, hazırlıq səviyyəsini ölçəcək, düzdür mü? Sonra gələcək şagird motivasiyası. Motivasiya bildiyiniz kimi ən əsas faktorlardan biridir, ən əsas. Yəni, uşaqların mövzuya cəlb olunması üçün hər hansı bir motivasiya qurulmalıdır ki, uşaq dərs prosesinə adaptasiya olsun və sonra təlim prosesini davam etdirə bilək. Çünki adaptasiya olmasa bizim dərs prosesimiz, yəni qurulması ona yaxşıdır. Çünki uşaq bilməlidir ki, mövzu nədir və mövzudan sonra biz ona təlim nəticələrini izah etməliyik. Və təlim nəticələrindən sonra artıq onlar üçün maraq doğura biləcək hər hansı bir nüansları qeyd edə bilərik ki, bu nüanslar hansı ki, bizim, yəni şagirdlərimizin motivasiyasına səbəb olacaq. Yəni, şagird hər hansı bir pasivliyi kənara qoyub, aktivliyə cəlb olunmalıdır və iştirakçı deyil, tədqiqatçı olmalıdır. Yəni, bu da şagirdin motivasiyasından bağlıdır. Və sonra gələcək, baxın, real həyati bacarıqlar. Axı uşaqlar dərs prosesini, yəni, belə deyək, dərs prosesinə cəlb olunsalar da, həm də onları biz real həyata hazırlayırıq, axı. Məsələn, yaradıcı düşünmələrinə sövq edirik, tənqidi düşünmələrə sövq edirik. Təbii ki, biz həyatımızda tənqidi, kritik, yəni kreativ, yəni nələrlə rastlaşacağıq və biz belə halda kritik düşüncəmizi, kreativ düşüncəmizi işə salmalıyıq, düzdür müəllimlər. Yəni, real həyati bacarıqlar. Kritik 4K bacarığı haradaydı? 21-ci əsr bacarıqlarında. Sonra savadlıq bacarıqlarımız haradaydı? Həyati bacarıqlar haradaydı? 21-ci əsr bacarıqlarında. Bu, real həyati bacarıqları özündə əks etdirir. Aydındır müəllimlər. Yəni, şagirdlər hər hansı bir simulyasiyalardan, rol oyunlardan çıxış edə bilərlər. Real həyati prosesi canlandıra bilərlər. Yəni, real ssenariləri canlandıra bilərlər. Yəni, bu olacaq nə? Real həyat, yəni real həyati bacarıqlar. Bir də bunu deyim, indi simulyasiya dedik, məsələn, təlim simulyasiyaları var. Burada şagirdlər hər hansı bir, deyək ki, bir yaxşı oxuyan bir şagirdi müəllim təlim simulyasiyasına cəlb edir və uşaq, deyək ki, bir həftəlik müəllim rolunda çıxış edir, hər hansı bir mövzunu öyrənib gəlib bizim üçün danışır. Özü üçün, yəni, imitasiya etmə oldu, kimisə öyrədir, şagirdlər üçün də həm motivasiya yaradır, həm də ki, onlar da düşünür ki, hə, biz də yaxşı oxumuş olsaq, yəni biz də simulyasiyaya cəlb oluna bilərik. Yəni, uşaq üçün bu çox
lazım olan bir nüanslardan biri de bu da real həyata bacarıqları özünde əks etdirir əzizlər. Və bir vaxtlar biz təlim yəni prosesində, interaktiv təlim prosesində 7 mərhələni formalaşdırırdıq. 7 mərhələnin 7-sini də formalaşdırırdıq. Yəni bu yanlış bir anlayışdır. İnteraktiv dərs prosesində 7 mərhələnin 7-sini də mənimsətmək düz deyil. Mənimsətmək demək də, yəni həyata keçirmək düz deyil. Məsələn, birinci növbədə ilkin olaraq düzgün motivasiya qoyulmalı, motivasiya qoyulmalı və ən sonunda refleksiya ilə yekunlaşdırılmalıdır. Yəni dərs prosesi mütləq formada, yəni motivasiya və refleksiya mütləq olmalıdır. Digərləri olmasa da olar. Yəni bizim artıq dərs prosesimizə hər bir müəllimin öz taktikasına, yəni hər hansı bir təlim strategiyalarına əsaslanacaq ki, artıq müəllim necə istəsə, yəni dərs prosesini elə qurmalıdır ki, mərhələli formada elə planlamalıdır ki, dərsi uşaqlara çatdıra bilsin. Yəni 7 mərhələnin 7-si də aşılanmalıdır uşaqlara deyə bir anlayış yoxdur. Deyək, motivasiyanı qurdum, tətbiq etmə, təhlil etmə, refleksiya edə bilərik. Məsəl üçün deyək. Və yaxud da motivasiyanı mütləq qurmalıyam, uşaqlar tədqiqat işlərinə cəlb olmalı və sonunda hər hansı bir refleksiyayla bitməlidir. Amma mütləq refleksiya olmalıdır. Birinci növbədə dərsə cəlb olmalıdır uşaqlar, sonra refleksiyayla bitməlidir. Yəni belə nəzərdə saxlaya bilərik. Sonra əziz müəllimlərimiz, baxın, biz burada öyrənmə tərzlərini keçəcəyik. Əziz müəllimlər, məsələn, qrupumuzda 16 nəfər hazırda, yəni qoşulan müəllimimiz var və hər birinin də özünə məxsus öyrənmə tərzi var. Məsələn, bir müəllim deyək ki, vizual öyrənmə sərgiləyəcək. Məsələn, baxın, burada öyrənmə tərzləri 4 növ öyrənmə tərzi müşahidə olunur. Yəni bu hər kəs üçün, yəni belə deyək də, xarakterikdir. Təkcə şagirdlər üçün deyil, hər bir insan üçün. Yəni öyrənmə yəni müxtəlif ola bilər. Yəni öyrənmənin yəni 4 dənə tərzi var. Vizual, audual, kinestetik və oxuyub yazaraq öyrənmə. Məsələn, müəllimlərimizin nümunə göstərdik. Müəllimlərdən biri vizual öyrənmə prosesində yəni daha mükəmməl öyrənir, məsələn, görərək. Məsələn, deyək ki, bir müəllim deyəcək ki, filan səhifədə, filan abzasda, filan nömrədə mən yəni belə yada saxlamışam ki, yəni məlumat belədir. Yəni burada artıq bu insan görərək. Baxın, burada bir göz işarəsi də var. Üzr istəyirəm. Burada bir baxaq. Hə, bir dənə göz işarəsi də var və burada görərək öyrənmə, yəni hər hansı bir təsəvvürlərində olan nə isə, yəni vizuallaşdıraraq öyrənir. Hər hansı bir qrafikləri, diaqramları, şəkilləri görərək öyrənirlər və hər hansı bir deyək ki, rəngli markerlər var. Müəllim bütün kitabı yazıq-yazıq edir ki, mən belə yadda saxlayıram rənglərlə. Sarı, narıncı, yaşıl rənglərlə qeyd edir ki, hə, narıncı yerdə yazdığım filan məlumat idi. Narıncı yerdə yazdıqlarım qaydalar, yaşıl yerdə yazdıqlarım məsələn istisnalardır. Məsələn belə bir nümunələrdən çıxış edə bilərik və o rənglərlə, yəni rənglərlə işarələyərək yadda saxlayacaq və yaxud qeydlərini şəkil çəkməklə yadda saxlaya bilər. Rəngli hər hansı bir kartonlardan istifadə edərək və yaxud nələrdənsə istifadə edərək, yəni bir insan vizual olaraq öyrənməni həyata keçirə bilər. Yəni, öyrənənlər hər hansı bir məlumatı başa düşmək üçün xəritələrdən, şəkillərdən, yəni qrafiklərdən, qrafik orqanizerlərdən yəni istifadə edəcək ki, bu da artıq öyrənməklə bağlıdır. Yadınıza gəlir, biz Howard Gardner keçmişdik, Howard Gardnerin intellekt nəzəriyyəsi. Burada, baxın, vizual öyrənmə hansına aid idi müəllimlər? Vizual məkanına. Vizual intellektlə bağlı idi. Bəli, həm də əlaqələndirdik. Bəzən öyrənmə tərzin verirlər və Howard Gardnerin intellekt nəzəriyyəsi ilə əlaqələndirirlər. Əla. Və keçəcəyik digər audual, yəni eşidərək öyrənməyə. Audual, yəni eşidərək öyrənmə də əsas öyrənmələrdən biridir. Məsələn, müəlliməmiz var. Məsələn, Cəvahir müəlliməmiz elə burdadır. Məsələn, müəlliməmiz deyir ki, mən mövzunu öyrənirəm. Amma siz onu izah etməsəz, mənə tam aydın olmur. Məsələn, eşidərək, məsələn, səsi edir, məsələn, hər hansı bir video çarxa baxır, eşidir, dinləyir audial olaraq. Və dinlədikdən sonra özü öyrənib, mükəmməl öyrənib. Amma tam anlaması üçün audial olaraq, yəni eşidərək öyrənmə mütləqdir ki, yəni ən yaxşı şəkildə eşidərək öyrənir şəxs. Düzdürmü? Yəni, dinləyir, danışır, başa düşür.
yəni informasiyaları bir xarakterizə edir və bu cür şəxslər ən çox da ucadan oxuma strategiyası irəli sürə bilər. Məsələn, öyrənər mövzunu bir dənə də müəlliməmiz vardı. Məsələn, mövzumuzu öyrənirdi və evdəki, yəni ailə nümayəndələrinə danışırdı dərsə və beləcə öyrənirdi. Məsələn, deyir, heç kəs mənə qulaq asmasa da qonşuya belə tutub danışırdım dərsə ki, məni dinləsin, mən beləcə öyrənim. Yəni yoldaş ilə müzakirə etmə, səsli qeydlər, oxuduğunu ucadan danışaraq öyrənmə və yaxud da yəni digər üsulları qeyd edə bilərik. Yəni bu olacaq nə? Audual öyrənmə, yəni eşidərək öyrənmə. Üzr istəyirəm. Davam edirik. Demək, hansıları öyrəndik öyrənmə tərzlərindən? Vizual, audual. Əslində hamısı görünür. Yəni burada çətin bir məqamlar yoxdur əslində. Yəqin ki, eşidilir səsi. Deməli, audual öyrənməni qeyd etdik. Sonra gəldik ki, audual öyrənməni hansı intellektlə əlaqələndirə bilərik? Audual. Deyə bilərik. Yəni, bu insan eşidir, öyrənir. Baxın. Şəxslər arası. Verbal lingvistik. Verbal lingvistikdir, bəli, mənim oxuma. Səsli, oxuduğunu ucadan öyrənir. Düzdür, səsli qeydlər aparır, səsli qeydlər aparır. Ucadan oxumaq. Axı şifahi nitq, yazılı nitq. Axı biz verbal lingvistika demişdik. Verbal sözlərlə. Lingvistikdə lingvistika danışıq tərzi kimi, bəli. Biz bunu intellekt növünə bəli uyğunlaşdıra bilərik. Sonra kinestetik gəlir. Baxın, kinestetik öyrənənlər. Kinestetik öyrənənlər manipulyasiya edərək, yəni toxunaraq öyrənəcəklər. Məsələn, yumşaqdır, bərkdir, hər hansı bir konstruksiyalar quracaqlar, detallarla işləyəcəklər. Yəni, hər hansı bir, yəni bu kimi, yəni praktik öyrənmələri sərgiləyən şəxslər kinestetik öyrənən şəxslər olacaq. Və bu cür öyrənən şagirdlərimiz üçün hər hansı bir kinestetik, yəni rol oyunları yəni təqdim edə bilərik, hər hansı bir laboratoriyalarda işləri qeyd edə bilərik, hər hansı bir məsələn qeydləri yoxlayarkən hərəkət etmə yəni funksiyalarını onlara göstərə bilərik və bu cür insanlar, kinestetik şəxsli insanlar mühazirələri, müzakirələri sevməyəcək. Kinestetiklər müzakirələri sevmir, amma audual eşidərək müzakirələri sevəcəklər, əsaslandırmaları aparacaqlar, mütləq formada müzakirəyə cəlb edəcəklər, yəni özlərini audual, yəni eşidərək öyrənən şəxslər. Amma kinestetikdə bunu inkar edir. Mühazirələri xoşlamayacaq kinestetik təlimdə olan insanlar. Aydındır məlumat. Sonra gələcək oxuyub yazaraq öyrənmə. Bir də bunu deyin ki, estetik öyrənmə intellektlə hansı intellekt növünə bədən kinestetik bəli. Sonra oxuyub yazaraq öyrənmə var. Oxuyub yazaraq öyrənmədə də baxın hər hansı bir öyrənənlər daha yaxşı yadda saxlamaq üçün yazaraq, oxumaqla, yazaraq, yazılı qeydlər aparmaqla, qeydlərə əsaslanaraq, hər hansı bir mətni oxumağa maraq göstərəcəklər, günlərinin çox hissəsini kitabxanalarda, qəzet oxumaqla, kitab oxumaqla, jurnal oxumaqla keçirəcək bu cür şəxslər ki, bu cür öyrənmə tərzləri onlar üçün daha xarakterikdir. Sizcə bu hansı intellekt nəzəriyyəsindən, yəni hansı yəni intellekt daxili? Tərk daxili. Baxın, kitabxanalar dedi, yazılı qeydlər dedi. Gündəlik tuta bilər bu cür insanlar. Verbal lingvistik. Bu da verbal lingvistik olacaq. Çünki oxuyub yazaraq, yazanda. Verbal söz, lingvistika dilçiliyin bir sahəsidir. Yəni yazı, oxu, yazılı nitq qeydlər əsasında öyrənmə varsa, mətni oxuma varsa bilin ki, bu verbal lingvistikdir. Yadda qalar əziz müəllimlər, baxın, bunlar öyrənmə tərzlərinizdir və öyrənmə tərzlərinizi müşahidə etmək üçün, baxın, siz VAKO-dan istifadə edə bilərsiniz. VAKO nədir? Baxın, bu testdir. VAKO-da işləyəcəksiniz, bunu evdə işləyərsiniz. Burada mən sizə yeni dərsdən əlavə iki nəzəriyyəmizdir, izah edəcəyəm ki, vaxtımız çatsın. Mövzu olaraq irəlidə olaq. Deməli, baxın, VAKO nədir? Vizual, audual, kinestetik və oxuyub anlama. Yəni, oxuyub yazaraq öyrənmə. Demək, VAKO başlıq hərflərdir. Bir növ abbreviatura formasında, yəni kiçildilib. Burada bu testdə işləsəniz, A variantı çoxluq təşkil edən müəllimlər vizual öyrənmə tərzinə, B variantı çoxluq təşkil edənlər audual öyrənməyə, C yəni variant üstünlük təşkil edənlər kinestetik öyrənməyə, D variantı yəni sayı çoxdursa bu oxuyub yazmaqla öyrənməyə
aid olacaq. Bunları evdə işləyərsiniz, 14 dənə sualdır. Və görək siz hansı öyrənmə tərzinə aidsiz və qrupda bir dənə yazarsınız dərsdən sonra. Yaxşı müəllimlər. Bu belə. İndi keçək sizlə nəzəriyyələrə. Mövzumuzla bağlı sualımız varmı müəllimlər? Mövzumuz çox sadə oldu əslində. Və siz aha. Sonra müəllimlər. Keçirik hər hansı digər nəzəriyyələrimizə. Biz sizlə Howard Gardner'i keçmişdik, düzdür. Howard Gardner'i hamı öyrənib, müəllimlər. Howard Gardner'i hamı öyrənibmi?